Cənab Prezident, Mehriban xanım, mənim evladıma orada tibb baş idarəsi çox haqsızlıq elədilər. Evladım hətta orada aclıq elan edir. Orada aclıq aksiyası keçirir. Amma mənim evladımın orada həkim nəzarətini alan yoxdur. Kanalımıza müraciət edən Göyçay rayon sakini Gülnaz Səmədova bildirir ki, onun oğlu Səmədov Əli Azəroğlu Ədliyyə Nazirliyinin 11 saylı cəza çəkmə müəssisəsində cəza çəkir. Ana deyir ki, oğlu 2-ci qrup əlil olsa da, cəza çəkmə müəssisəsi tibb baş idarəsi onun oğluna düzgün baxmadığını və əlilliyini düzgün qiymətləndirmədiyini deyir. Bunun üçün də oğlu intihar edəcəyini deyib. Şikayetçi kanalımız vasitəsilə 1-ci vitse-prezident Mehriban Əliyevaya və ölkə başçısı İlham Əliyevə müraciət edərək onun oğlunun işinə düzgün baxılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Göyçay rayonunun Ərəb Cəbirli kəndində yaşayıram. Mənim müraciətim bundan bağlıdır ki, mənim evladım Səmədov Əli Azəroğlu 11 saylı cəza çəkmə müəssisəsində cəza çəkir. Sizdən çox xahiş edirəm, cənab prezident, Mehriban xanım, mənim evladıma orada tibb baş idarəsi çox haqsızlıq elədilər. Evladım hətta orada aclıq elan edir. Orada aclıq aksiyası keçirir. Amma mənim evladımın orada həkim nəzarətini alan yoxdur. Çünki ora gedir, kimi bütün sosial şəbəkələrə vermişik. Amma ora kim gedirsə, o uşağı qəti şey eləmirlər. Deyirlər ki, heç nə yoxdur, bu uşaq yaxşıdır. Müəssisə rəisi uşağın ərizəsini gizlədir Şakir. Gizlədir, Şakir müəllim gizlədir uşağın müəssisə rəisi ərizəsini. Sizdən çox xahiş edirəm. Mənim evladımı ancaq bir dərdi budur ki, forma 88 düzgün doldurulmayıb, Rafael Mehdiyevdir. İftixar Qurbanovdur, Nicat Cəlilovdur. Tibb baş idarəsinin ucubatından mənim balam intihara gəlib çıxıb. Mənim evladım, mən gündə üstümə skoru gəlir. Mən sabahdan yatmıram. Çox xahiş edirəm sizdən, cənab prezidentim, Mehriban xanım, nə olar? Mənim səsimə səs verin. Mənim evladım orada çox təhlükədədir. Hər gün deyir ki, özüm öldürəcəm, amma mənim dirəliyim düzgün verilmədi. Mən bir ana kimi yatmıram sabahı kimi. Dəfin üstümə skoru gəlir. Oğlumun biri də hərbi də Füzulidə hərbi əlildir, yeriyə bilmir, o da birinci qrup əlildir. Bu oğlumda irisi xəstəlikdir, buna da keçib o xəstəlikdən. Bunun da əlliyi düzgün verilmir. Mən bilmirəm ki, nə eləyim, hara müraciət edim. Mən ancaq fikirləşirəm ki, mənim cənab prezidentim ədalətlidir. Mənim səsimi ancaq o səs verə bilər. Mehriban xanım səs verə bilər. Çox sizdən qarş eləyirəm bir ana kimi. Diqqətinizə görə çox sağ olun. Təşəkkür eləyirəm hamınıza.